Biz oynama alışıdan bilmesi kazancını başıma etsin. Yunus Sönüm'e sözü verir. Yunus Sönüm, söz sonra verirsin. Demek bir günler oyun çok gergin keçdi. İsteyirdik bu oyunda qalib gəlmək. Hamı düzdür indi bu şablon sözlərdə həmişə deyirik ki, qalib gəlmək istəyirik. Amma bugünkü oyunda mən məsələn futbolçularımla razı qaldım. Bilirsiniz ki, gənclər oynayırdı. 16 yaşlı uşaqlar oynayırdı bugünkü oyunda. Amma biz bugünləri Qəbələ komandasına mən düşünürəm ki, Qəbələ komandasından da yaxşı oyuna çıxış elədilər bizim uşaqlarımız. Baxmayaraq ki, Avropa qrup mərhələsində oynayan bir komandaya qarşı oynayırdıq. Amma bugünkü oyunda bizim 16 yaşlı futbolçularımız onlardan qat-qat yaxşı oynadı. Yəni ki, futbolçularıma ancaq bugünkü oyunda təşəkkür edirəm. Yaxşı oynadılar, vuruşdular. Ona görə təşəkkür düşür. Başqa belə bir deyəsi bir sözüm yoxdur. Qəbələ komandasına da uğurlar.
Bir də iki dənə təmiz mən düşündüyüm qədər, ola bilər indi səhv eləyirəm. Ona yəqin ki baxarlar, qiymət verərlər orada 11 metrə deyəsən cərimə zərbəsində o oldu. Həmin 11 metrələr də hakim tərəfindən verilmədi. Tək ki indi biz olan fikirlərimizi deyirik ki, ola bilər indi biz səhv eləyirik. Bəlkə də doğrudan da həqiqətən də 11 metr olubdu, hakim verməyibdi. Amma 16 yaşlı uşaqlara qarşı yəni ki gərək hakim bir əcənə epizodlarda biraz gənclərə daha üstünlük verilməlidir, nəinki belə təcrübəli oyunçulara. Bu qədər.